Salam, hər vaxtınız xeyir dəyərli Real Əmlak izləyiciləri. Bugün sizi Novxanda yerləşən bağ evi ilə tanış edəcəm. Bağ evimiz 2 mərtəbəli 12 sot torpaq sahəsinin daxilində inşa edilmişdir. Evimiz 280 kvadrat metr sahəsi var, 5 otaqlıdır, 2 mərtəbəlidir. Mənzilin birinci mərtəbəsində mətbəx, ümumi hamam otağı və sanuzer və salon yerləşir. Evin ikinci mərtəbəsində qalxdıqda isə ümumi zal, 3 yataq otağı mövcuddur. Xatırladım ki, böyük yataq otağının özünün sanuzeri və hamam otağı var. Bağ evinin sənədi kupçadır. Real alıcılara endirim olunacaq. Daha ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Sağ olun, gələn mənzil təqdimatlarında görüşənədək.